Qardaşlarım hamınıza salam. Bu gün səbəblər təcili qan lazımdır mətnini keçirik. Bu gün ona görə sizə çalışmalar deyəcəm. İstəyirsiniz ist, heç vaxt kəsmədən başlayaq. Mən mətn oxumuram, yəni onu siz deyilin. Siz mətnə öyrənməlisiniz də. Yəni mən sizə öyrədəcəyim yoxdur ki. Ona görə mətnisiz oxuyub öyrənirsiniz. Mustafa və Səlim obrazlarının nisbətini bir də hansı xarak hansısının xarakteri sizə daha çox uyğubət doğrudur? Nə üçün? E, burada mən Səlim deyirəm. Səbəb ondadır ki, Səlim yaxşı bir uşaq idi, ağıllı, lədəm sevər birisi idi. Amma Mustafa heç də belə deyil, yəni heç nə saymırdı, yəni heçlə nə də yəni çobut birisi idi, pis adam idi. Ona görə də məsətinə elə təcili qan lazım idi. Heç atası bilmirdi də qanı qanı ilə eyni idi. Yəni qan, e, səh bilmirəm də qanı ilə eyni idi. Atası çıxılmış. O da e, o da gördü ki, e, baxın sizə göstərəm. Mustafa Mustafa özünü fəda eləmədi, amma Səlim getdi öz qanından verdi və atasını qurtardı. Verməsəydi vaxtında atası ə rəhmətə gedə bilərdi. Sizə televiziyada verilən xəbərin Mustafa'nın düşüncələrinin məhni məsulunla nə əlaqəsi var? Heçincə sizə demək istəyirəm ki Bu atasını bilmirdi ki də atasıdır. Yoxsa atası olsa əlbəttə ki, gerib verəcəydi. Amma sadəcə olaraq ki, o, yəni elə bil ki, ə, başqa yad bir insana kömək eləyəcəkdi. Əgər o onun gözündən əgər olsaydı, yad elə bil, sanki yad insana kömək edərmişi elə, olacaqdı, amma atasına deyil, yəni. O çünki bilmirdi ki, atasıdır. O bir başqa bir istidi. Ona görə də kömək eləmək istəmədi. Ona görə də kobud, yardım sevməyən bir insandı idi. Burada da münasibətlərini dedim, yəni kobud, yardım sevməyən, e, Mustafa da cəsur, ağlı, oğlan idi. Lüğətin köməli donur sözünün mənasını izah edim. E, dostlar, məndə e, izahatlıq rətf var. Sadəcə olaraq sizə e, burada göstərmək istəyirəm. Birincisi kitab sizin arxasında var. Bax göstərim. Tapdadan mənəcə darsı siz taparsınız. Donor sözünün mənası. Deyən mən uşaqlar tapıb gəlir. Uşaqlar, burada gördüyünüz kimi tapdım. Donor sözüdür. Baxın, yaralılar və xəstələr üçün qanını verən adam. Bax məndə izahatlıqət də var. Əgər, eee, istisə sizdə izahatlıqət varsa, siz izahatlıqətə baxın. Əgər yoxdusa, kitaptan da baxa bilərsiniz. İndi keçək öz dərsimizə. Aha. Paraşdi skipdə və paxıllıq sözü arasında məna fərqini izah edin. E, paraşdist e, kitabın arxasında var. Yəni bunu siz taparsınız. İndi buna vaxt itirmək istəmirəm də. E, siz onu tapa bilərsiniz ya da dediyim kimi lüğətindən də baxa bilərsiniz. E, deyək, indi Mustafa və Səlim hərəkətini gimiklə əsən diaqsin müəyyən eləyin. Uşaqlar, mən e, burada e, must, e, Səlimə qabaqlıq verərəm cüci Mustafa e, sanki e, nə təsəlsəm çobut bir insandı. E, öz dostlarına da çobut e, rəftar eləyirdi. Sanki elə bir futbolu e, sanki həyat elə bir həyata təhlükəyə görə oynayırdı. Yəni el, elə bir e, şey oynasa əgər elə bir nəsə ucussa, uçlaracaqdı da oyunlar oynanılmayacaq birdən. Yəni elə düşünək də Mustafa e, ona görə də Səlim e, Mustafa Səlim Mustafadan daha yaxşı, çünki yardım eləyirdi Hamiya. Yardımsevər bir uşaq idi. Şeir oğun altında xəçəmin hansı söz k samiti x kimi tərəfsə olunur? İndi gecənin ən uzaq dərindliyini. İndi uşaqlar biz ə, yəni ə, sözlərin sonlar k-yı əvəzən məsələni keçək. Bir çox sözlərin sonunda k samiti y samiti qarşılığı olan x dişdiriq kimi səsdən çiçək, çiçəy, ürək, ruax belə sözlərə səaitlə başlayan şəkilsi artırdıqda k samiti y samitinə keçir. ürəyin kəpənək çəpənəy məsəlincə. İndi şeiri oxunalsının xəsəvin k və s bunu oxuduq. Gedənin ən uzaq dərindliyində bir şıx görünür. Mayaxtır, mayaxtır. Mayaxt nədir? Onda burada uşaqlar sabitdir. Ona görə məndə mayaxtdır. Onun gözləri çəxdim. Olmur axı, xırımdan olmur axı çaxlmadı oğlum bax. Verilmiş sizə qısa səmtin tərəfinə görə qruplaşdırın. Qürb Kabab bizim k üçün tərəfində lələk, burda da kimidir. Lələx, lələxmə, lələh də çünki samit yoxdur da. Kobra, elə kobra da sakit, elə sakit. Diktafon, diktafonda şkar 80. Bax burda 80. Ə gəl. Baxın, saksofon çəki, çəyi, çəxi. Çəx, çək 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 çəki deyirik biz məncə. dirək dir bax e, dirək sözünün köküdür. E, orta k dirək. dirəxt məndə. kalkulyator, komputer, məhkəmə, məhkəmə, kompüter, komputer, komputer çərlik, çərləx, məhkəm, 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 körpü, körpü. Uşaqlar, e, burada səhv eləmiş ola bilərəm. Yəni əgər hansı səhvim varsa, üzr istəyirəm sizin. 270-də məsəyə y olub mən demişəm ki, o orada baxsan əgər səhvim varsa üzr istə. Fəzli qalan lazım mətnində görə bilərim sizdə Q hərfinin Y ilə əvəzlanmasına diqqət yetirin. Keçək birinci sözümüzə liderlik. Liderlik. Baxın deyir Q-yu əvəzlanmasında diqqət yetirin. Liderlik. Liderliyini də yəni, nə demək istəyir? Deyir ki, yəni liderlik, babilin də liderlik, plin də liderliyi nədir? L-lik. Baxın, burada demək istəyir lider, lider, e, li, liderlik. Məsələn, burada Saidlə Samit dəyişirdə. Ona görə də cavablar da başqa olur. İndi bu altını demədim, bu, qruplarla işdə özünüz işləyəcəksiz bunu. E, sonra hansı sözlə saatla başın şəkilçəsi 42 sm ilə əvəz olunur? Uşaqlar burda işıraq, işıraq. C artıq 34 saatlar səhər çıxır. Nədir? Burda kötülgə, kökü, kötük, kötügə. Kötük. İşıraq. Nədir? Maria. Kötügə. Məndə kötülgədir, D variantı deyirəm. Hansı sözlərlə e, saatla başlanış oqutur? Şüeyəvizdəməsi baş verdirmiş. E, təbriyə, e, təbriyə təbrik təbrik məhz nə şəkil çıxıra bilərik bir dəqiqə uşaqlar gəlir uşaqlar təbiyətə parka çiyələyə mexanikə yükə biləyə türkə tanka köynəyə çiçəy dibçək ələk sözlərdən səhilə başlayan işək çaxtıraraq bizə çiçəyə dibçəyə ələyə. Burada cümlədə özünüz seçə bilərsiniz uşaqlar. Hansı sözdür ki, yəni mən baş verdin əminlik yədimə seçmişəm. Məndə burada külək kadır, çünki külək kə. Yəni mən bunu deyirəm. Əslində burada kürəkə olmur, yəni külək kə küləkə. Yazılışında deyəsə belədir, tərəfsində belədir dostlar bu gününlük bu qədərdir. Sağ olun. Görüşənədək.